Allahumma yassir li emri veşrah li sadri vahlul ukdeten min lisan yafqahu kavli. Allahumma allimna ma yenfa'una ve enfa'na bima allamtana innaka entel alimul hakim. Allahumma beyin lana hakka hakkan varzukuna ittiba'ahu ve beyin lana batila batilan ve cümle min. Her şeyden önce kardeşler, Allah subhanahu ve teala'dan korkmağı, takvalı olmağı birbirimizə xatırlamalıyıq, tövsiyə etməliyik. Çünki nə qədər çox bir-birimizə Allah qorxusunu tövsiyə edərsə, xeyir üzərində olarıq. Və həmçinin qardaşlar, Allah subhanahu wa ta'alanın nemətlərini xatırlayıb şükür etməliyik. Nə qədər çox biz Allah subhanahu ta'ala nemətlərini xatırlayıb şükür edərsə, Allah subhanahu ta'ala bizə olan nemətlərini daha da artırar. Bizə ki, Allah subhanahu ta'ala Quran-ı Kerimdə buyurduğu kimi, "Və lə'in şəkərtum lə'əzidənnəkum." Və həmçinin qardaşlar, yəni bilirsiniz ki, dövlətimizlə bağlı, dövlətimizin sərhədləri ilə bağlı tez-tez, qısaca da olsa qarşı durmalar olur, döyüşlər olur və biz Allah subhanahu taaladan sabitçilik dua edək. Allah subhanahu taala dövlətimizi sabit eləsin. O əsgərlərimiz ki, hansı ki o döyüşlərdə dünyaları dəyişdilər, Allah subhanahu taala onları şəhidlərdən eləsin. Və onun özü də bir böyük bir nemətdir ki, yəni orada keşikdə dayananlar, o sərhəddə dayananların səbəbi ilə də Allah subhanahu taala bir növ bizim də əmin-amansımızı daha da artırır. Allah subhanahu taala qorusun, hifz eləsin və bütün düşmənlərdən, bütün müsəlman dövlətlərini, kafirlərdən, müşriklərdən qorusun Allah subhanahu taala. Və qardaşlar, xatırlamaq istədiyimiz mövzu tövbə və onun şərtləri ilə olacaqdır, yəni bağlı olacaq. Və təbii ki, əgər biz tövbə və tövbənin şərtlərindən danışacağıqsə, yaxşı da olar ki, qısaca da olsa, biz xatalar barədə də danışaq. Yəni, hər bir insan Adəm övladı xata edəndir. Allah Rasulü s.ə.v. buyurur ki, Kullu bən Adəm xatta. Və heç bir kəs, heç bir xatadan sığortalanmayıb. Yəni, hər bir insan istənilən xata edə bilər. Yəni, xata da insanın əqidəsində ola bilər, mənhəcində ola bilər, insanın gündəlik müamələsində ola bilər, işində ola bilər, evliliklə bağlı, boşanma ilə bağlı xatalar ola bilər. Yəni, xataların növləri çoxdur. İnsan hər bir halda, hər bir məsələdə bilərəkdən və yaxud da bilmərəkdən xata edə bilər. Və Sufyan Əs-Səvri rəhməhullah buyurur ki, həmsə bəzi sələflər də qeyd edirlər ki, kim özünə xatasız qardaş axtararsa, qardaşsız qalar. Yəni, elə düşünməyin ki, hansısa bir vaxt gələcək, biz elə bir yanımızda qardaş olacaq ki, ümumiyyətlə xatadan məsum olacaq, xata eləməyəcək. Xeyr, bu belə deyil. Yəni, xata olub Adəm övladına yazılıb və qiyamətə qədər də bu xata baş verəcəkdir. Necə ki, bu xatalar bizdən əvvəlki sələflərdə, sahabələrdə, tabinlərdə baş verdiyi kimi. Və sadəcə bir şey başa düşmək lazımdır ki, müsəlman öz qardaşının elədiyi xataya sevinməz. Öz qardaşının xatasını bilib onu bayram eləməz. Həqiqi müsəlman qardaş öz qardaşının xatasını acıyar, yanar, kövrələr, sıldayar. Çünki necə ki, biz özümüz özümüzdə xata etmək istəmiriksə, biz özümüzə istədiyimizi qardaşımıza da istəməliyik. Baxırsan, görsən ki, Peyğəmbər salsan bir hədisə buyurur ki, bir kəsin əli bir yumurtaya, başqa rivayətə bir ipə görə əli kəsilir. Alimlər hədisi şərh edərkən deyir ki, əslində nə yumurta, nə də saf bir ip parçası əli kəsilən miqdara çatan oğurluq sayılmır. Hətta 5 dənə yumurta oğurasan, 1 klet qoyurasan, o əl kəsilməyə çatmır. Sadəcə, məsələ ondadır ki, o həmən böyük oğurluğa aparan xırda ilkin addımlardır. Məsəl üçün, valideyindir, uşağını bıraxır evdən bayıra və uşaq gələndə əlində özü ilə aparmadığı nəsə gətirəndə və yaxud da ki, marketdən nəsə alıb yiyir. Valideyn ondan maraqlanmalıdır. Bu hardan sənə, necə oldu, kim verdi? Bəlkə uşaq oğurluq elədi.
Özü de düşünmedi, uşaqdı. Üç nəfər, dört nəfər yığışırlar, bir kişi kimi söz qoyurlar, geyirlər, belki hansı oğurluğu elədilər. Və yaxud da ki, özləri də bilmədən aralarında Vilisabet yarışı qumar keçirdi, udan gedib alıb. Yəni, cürbəcür variant ola bilər. Biz baxırıq, deyirik ki, kukuruz da, heç olmaz. O kukuruz sabah iki dənə olur, sonra üç dənə olur və yaxud vəsə və məhzə böyüyür. Bunun gətirmədə məqsədim əslində odur ki, əslində bizim özümüzdə və ətrafımızda olan qardaşlarda da xata birdən-birə səsə çıxmır, küyə çıxmır, yəni birdən-birə qabardılmır. Sadəcə biz o xataları bəzi qardaşlarımızda görürük, amma o qardaş hələ mənim yanımda oturur, durur, yəni mənə sərf eləyir, ətrafımdadır, mənim oturur, çay içir və s. Mən onun xatasına göz yumuram. 1, 2, 3, 4 və günə bir günə artıq hansısa bir ciddi bir konflikt yarananda və mən onun bütün xatalarını ifşa edirəm. Əslində bu qardaşlıq deyil, bu namərdlikdir. Müsəlman qardaş öz qardaşın xatasını görər, ona gözəl formada nəsihət eləyər və daimədə nəsihətdə olar. Yoxsa onun misal üçün deyək, hansısa naməhrəmlə yazışdığını bilmirsən, nə bilim, siqeti çəkməyin bilirsən, filan şeyin bilirsən, filan şeyin, filan şeyin bilirsən, beləncə də göz yumursan. Amma nə vaxtsa artıq söhbətimiz harsa düz gəlməyəndə artıq ifşəyəcə, bu qardaş filan vaxtı belədir, filan. Yaxşı, filan vaxtı bunu eləyəndə, bəs sən qardaş haradaydın? Bəs sən niyə o filan vaxtı ona nəsiyyət eləmədin ki, o gəldi, bu həddə gəldi, çıxdı. Ona görə Ömər radiyallahu anh gözəl bir sözə buyurur ki, əgər bir qardaşınızın xata elədiyini görürsünüzsə, ona doğru yolu göstərin və onu xata yoldan çəkindirin. Allaha dua edin ki, Allah onun tövbəsini qəbul etsin və heç vaxtı qardaşınıza qarşı şeytana qapı açmayın. Bax, budur, həqiqi qardaşlıq budur. Yəni, xata gördün, nəsihət elə, başa sal, qoyma o həddə gəlib çatsın. Çünki bir xata, iki xata, üç xata, dörd xata və nəticədə böyük bir başqa problemlərə gəlib çıxardır. Hansı ki, biz bilirik ki, bir müsəlman öz müsəlman qardaşının, yəni qeybində elədiyi duada, rədd olunmayanda, necə İmran ibn Hüseyin radiyallahu anh rəvayət edir ki, Lə yuraddu dua li əxikə alə zahril qeyb. Bir müsəlman öz müsəlman qardaşının olmadığı halında arxasından dua edilən dua rədd olunmaz, yəni duadır. Və təbii ki, bu ayrıca bir mövzudur. Sadəcə məsələ, mövzumuz tövbə olduğu üçün istərdik ki, əvvəlcən qısada çox xatırlama edək ki, yəni Allahın izni ilə eşilə və faydalanlardan olaq. Təbii ki, qardaşlar, tövbə böyük bir mövzudur və tövbə haqqında elə ancaq Quran-ı Kərimin özündə təxminən 50-70-ə yaxın ayə vardır ki, ayrı-ayrı mövzuda o ayətlər zikr olunub. Yəni, o ayətlərdə Allah subhanahu taalanın insanları tövbəyə çağırması, əmr eləməsi, nəbilərin, rəsulların öz qövmünün tövbəyə çağırması və ya da tövbənin əmr olunması və ya da bəzi ayətlərdə bilərəkdən və ya da xatan edən günahlar barəsində, onlardan tövbə barəsində, yəni kifayət qədər, kifayət qədər ayətlər vardır. Ancaq biz məsələ uzanmasın, qısa olsun deyə, mövzumuz çox uzanmasın deyə yalnız bir ayəni xatırladacaq və sonra inşallah hədislər və sələflərin sözlərindən keçəcəyik. Allah Subhanahu Qur'an-ı Kerimdə buyurur ki: "Vallədinə izə fa'alu fahişatan aw zalamu anfusahum zekrullah və istəğfaru li zunubihim və men yaghfiru zunub illallah və lam yusirru ala ma fa'alu və hum ya'lamun." Allah Subhanahu Taala buyurur ki, Əl İmran surəsinin 135-ci ayəsində o kəslər ki fahiş işlər etməklə özlərinə zülm etmişlər və Allah subhanahu taalanı xatırlayıb Allahdan istiğfar bağışlama diləyirlər öz günahları üçün və onlar bilirlər ki, onların günahlarını Allahdan başqa heç kəs bağışlayamaz və onlar bildikləri halda elədikləri günahlara israrlı olmazlar. Yəni, insan əgər günah edirsə və insan günahını dərk eləyib və o günahları əf edən, bağışlayan yaradana dönüb, üz döndərib, istiğfar eləməlidir, tövbə etməlidir. Və həqiqətən də insan bilir ki, günahları Allahdan başqa, yəni heç kəs bağışlamır. Yəni, heç bir kəs günahları bağışlamır, yalnız yaradan Allah subhanahu wa ta'ala.
Və bununla da yanaşı insan öz elədiyi günahlara asi davamlı eləməli deyil. Yəni insan bildisə günahdır, xatadır, tövbə edir və sonra isə o günahlarına davam eləmir. Çünki o sonradan bilərəkdən günahlarına davam edərsə, təbii ki onun da tövbəsi, yəni qəbul olunan tövbələrdən də olmaz. Və hədislərə gəlincə isə hədislər kifayət qədər çoxdur. Birinci hədisdə Abu Hüreyrə radiyallahu anh rəvayət edir ki, Allah Rasulu sallallahu aleyhi ve sellem belə demişdir ki, Yə eyyuhənnəs, tub ilallah, fəinnə tubu fil yomu iləyhi miyətə marra. İmam Müslim rəvayət edir ki, Allah Rasulu sallallahu aleyhi ve sellem belə demişdir, Ey insanlar, Allaha tövbə edin, həqiqdən də mən gün ərzində 100 dəfə Allaha tövbə edirəm. Və bu hədis onu göstərir ki, yəni Peyğəmbər sallallahu aleyhi ve sellem günah etməsə də belə, ancaq Allah Rasulun sallallahu aleyhi ve sellemin öz məclislərində sahabələrin yanında bu tövbəli etməsi bir növ onlar üçün bir örnək idi ki, yəni sahabələr də tez-tez tövbə etsinlər. Çünki insan hər an tövbə etməlidir. Yəni hər an insan günah içindədir, asili içindədir. Necə ki, İbn Baz Rahmanlardan zikr olunur ki, onun tələbələri danışırdı ki, İbn Baz Rahmanlar hansı məclisə gedərdi, orada heç vaxt boş dayanmazdı. Bir ay, iki ay oxuyub onu şərh eləyərdi. Sonra dayananda, yəni qarşısındakıları insanların sualları olacaq deyə gözləyəndə, o arada deyir İbn Baz Rahmanlar dili ilə ancaq Allah istiğfar edərdi. Yəni baxmayaraq ki, o heç bir günahın içində deyildi. Yəni məclis qutarıb, amma yenə də sual veriləcək deyə o insanları gözləyə-gözləyə də dili ilə deyir istiğfar eləyirdi. Təbii ki, niyə? Onun qarşısında olan insanlar görsünlər, ibrət götürsünlər ki, bəli, bu Peyğəmbər s.ə.v-in yoludur, Peyğəmbər s.ə.v-in əməlidir ki, və müsəlmanlar da bu cür yəni olmalıdırlar. İkinci rivayətdə İmam Buxarı rivayət edir ki, Allah Rasul s.ə.v belə demişdir ki, Vallahi inni lestağfirutubu ileyhi fil yom əksərə min səbin əmərə. Burada isə Allah Rasul söylüyor ki, mən Allahın dostu, mən gün ərzində 70-dən çox Allaha istiğfar edirəm, bağışlama diləyirəm və bu onu göstərir ki, Allah Rasulu 70-100 arası hər məclisdə yəni Allaha istiğfar edib, Allahdan bağışlama diləyib. Başqa bir hədisdə İmam Müslim rəvayət edir ki, Əbu Hüreyrə radiyallahu rəvayət edir ki, Qala Rasulullah sallallahu aleyhi və səlləm Vəllədi nəfsi biyədi لَوْ لَمْ تُذْنِبُ لَذَهَبَ اللّٰهِ بِكُمْ وَلَجَى بِقَوْمٍ يُذْنِبُونَ وَاسْتَغْفِرُونَ اللّٰهِ فَيَغْفُرُ لَهُمْ Əbu Hüreyrə radiyallahu anh rəvayət edir ki, Allah Rasulu sallallahu aleyhi ve sellem belə demişdir ki, nəfsim əlində olana and olsun ki, əgər siz günah etməsəydiniz, yəni insanlar, qövm, həmən toplum günah etməsəydiniz, Allah subhanahu teala sizi aparardı, yəni sizi yox edərdi, və sizin yerinizi elə bir qövm gətirərdi ki, onlar günah etsinlər və Allahdan bağışlanma diləsinlər və Allah subhanahu teala da onları əff eləsin, bağışlasın. Yəni bu hədis əslində onu göstərmir ki, biz dəqiqə başı günah işlətməli, yox. Yəni bu hədis onu göstərir ki, insan bilərəkdən və bilmirəkdən gün ərzində günahlar edir. Amma ən böyük, yəni bədbəxtçilik ondadır ki, insanlar günahlarının bildiyi halda Allahdan istiğfar eləmirlər, Allahdan bağışlanma diləmirlər. Yəni sanki elə bir hala gəlib çıxır ki, insan elədiyi günahı görmür, hətta inkar eləyir və sonra deyir ki, mənimlə günahım var idi. Amma insan dini biləndə, insan əqidəni biləndə, insan öz yaradanı tanıyanda insan bilir ki, bəli, insan günah etdisə, bəli, dərhal tövbə etməyə tələsməlidir. Çünki insan bilir ki, onun bağışlayan Rəbbi var. Onun əff eləyən Rəbbi var. Və bu da ümməti, müsəlmanları daima Allah subhanahu teala-ya tərəf yönəldir. Əgər təsəvvür edin ki, tövbə olmasaydı, bağışlanma olmasaydı, onda hər bir xata eləyən artıq ümidin üzərdir. Və bilədik o bağışlanmayacaq, son yeri cəhənnəmdir, ümumiyyətlə dindən uzaqlaşardı, Allahdan uzaqlaşardı. Amma Allahın lütfidir, mərhəmətidir ki, Allah subhanahu teala öz həm ayətlərdə, həm də öz Rasulunun
dili ilə insanlara çatdırır ki, əgər siz günah etməsəydiniz, əgər siz günah etməsəydiniz, Allah Subhanahu taala sizi yox edərdi, aparardı və yerinizə elə bir qövm gətirərdi ki, onlar günah edərdilər və Allahdan tövbə edərdilər, bağışlama dilərdilər və Allah Subhanahu taala onları əff eləyərdi, onları bağışlardı. O da onu göstərir ki, bağışlanmaq istəyən insan hökmən Allahdan bağışlanma diləməlidir. Allahdan bağışlanma diləməlidir. Növbəti hədis Əbu Musa Əl-Əşəri radiyallahu buyurur ki, qala Rasulullah sallallahu əleyhi və səlləm, İnna Allah azza ve celle yabsutu yedahu bil leyli liyatuba musi'in nehar ve yabsutu yedahu bin nehar liyatuba mesul leyl hatta tattali'a şems min mağribiha. İmam Müslim rivayet edir ki, Allah Resulü sallallahu aleyhi ve sellem böyle demiştir. Heyten Allah Subhanahu taala geceden elin açır ki hatta gündüzler günah edenler Allah'tan tövbe eylesin, bağışlama dilesinler. Və gündüzlər əlin açır ki, axşamlar günah edənlər Allahdan bağışlama istəsinlər, Allahdan məğfirət istəsinlər, hətta günəş batdığı yerdən çıxana qədər. Yəni, bu onu göstərir ki, insan istər səhər günah eləsin, istər axşam günah eləsin, insan tövbə qapısı onun üçün açıqdır, insan tövbə eləməli, tövbəyə tələsməlidir. Çünki nə zaman ki, artıq günəş batdığı yerdən çıxacaq, bu da artıq qiyamətin böyük əlamətlərindəndir. O zaman artıq insanın heç bir tövbəsi, duası qəbul olmayacaqdır. Və bu da onu göstərir ki, insan heç vaxtı elədiyi günaha Allahdan ümidini üzməli deyil, tövbə eləməlidir, Allahdan bağışlanma diləməlidir və bilməlidir ki, onun yaradan Rəbbi var, onu əff eləyən Rəbbi var, bağışlayan Rəbbi var. Həqiqətən də günahları Allahdan başqa heç bir kəs bağışlamır, əff eləmir. Başqa bir hədisdə İbn Ömər radiyalar rəvayət edir və hədisdə Şeyx Albani səhih hesab etmişdir. Buyurur ki, deyir, mən deyir, Allah Rasulü s.ə.v. bir məclisdə olanda onun bu dua elədiyini eşlərdim. Rabbi xfirli və tub aleyh innəkəntə tovvabu rahim. Yəni Allah Rasulü bu istiğfarı da edərdi ki, Rəbbim məni əff elə, mənə bağışla, mənə tövbəmi qəbul elə, həqiqətən də sən tövbələri qəbul edən rəhimlisən. Yəni bu da onu göstərir ki, insan Allah Subhanahu taala ad və sifətlərindən lazım olan, yəni həmən məqama, məqama uyğun olan ad və sifətləri seçib oradan dua eləməlidir. Necə ki, burada bağışlama məqabında Ət-Tavvab, Ər-Rahim sifəti zikr olunduğu kimi. İmam Buxari rəhməllah rəvayət edir ki, Şəddəd ibn Ovs radiyalar rəvayət edir ki, Peyğəmbər s.ə.v sahabilərinə Seyyidul İstiğfar nədir deyə soruşdu və sahabilər dedi ki, Allah və Rasulü daha doğrusunu bilir və sonra Allah Rasulü buyurdu ki, Seyyidul İstiğfar əntəqul, Seyyidul İstiğfar odur ki, yəni Seyyid sözünün də mənası duanın böyüklüyü, əzəmətliyi, ağası mənasındadır. Allah Rasulü buyurur ki, Seyyidul İstiğfar budur, Allahumma əntə Rabbi. Yəni insan dua etməmişdən öncə Allahumma nidası ilə çağırır. Yəni deyir, ey Allahumma. Allahumma ilə də çağırılan dualar, necə hədislərdə gəlir ki, məqbul olan dualardır. Və insan Allah Subhanahu taalanı özünün Rəbbi olaraq etiqad edir. Deyir, Allahumma əntə Rabbi. Ey Allahım, sən mənim Rəbbimsən. Yəni, sən mənim dünyaya gəlməyimə xaliqimsən, öldürənimsən, ruzumu verirsən, qiyamət günü də dönüşüm sənədir, sənin qarşında cavab verəcəm. İnsan yəni öz Allahı, özün Rəbbi qəbul edir və deyir, Allahım əntə Rabbi, lə iləhə illə ənt. Sonra buyurur ki, səndən başqa ibadətə layiq olan haqq məbud yoxdur. Yəni, insan Allahum əntə Rabbi, sən mənim Rəbbinsən, sonra isə səndən başqa ibadətə layiq olan məbud yoxdur. Yəni, sən Allah subhanətə Allahın tovfidini, yəni tək ilah, haqq ilah olduğunu etiqad edib qəbul edirsən, sonra deyir, xalaq dəni, sən məni yaratmışsan, yəni, sən mənim xaliqimsən. Sən ol deməklə hər şey olur. Yəni, mənim bu dünyaya gəlməyimə səbəb valideynlərim olsa da mənim xaliqim sənsən. Yəni, xaliq Allah subhanətə aladır və insan da öz Seyyidul İstiğfarda duasında
Ente halaktani. Yani sen beni halik eləmsən. Yani Allah subhanahu taala bakın əvvəlində Rəbb olarak ilah, hak ilah olduğunu tələffüz eləyir və sonra sən mənim yani xaliqimsən. Sonra isə davamında və ana abuduka. Yani sən mənim Rəbbimsən. Sən ibadətə layiq olan hak məbudsan. Sən mənim xaliqimsən. Bundan sonra nə gəlməlidir? Təbii ki mən sənin qulunam. Əgər sən Allahın xaliq olduğunu, Rəbb olduğunu, ibadətə layiq olan hak hak ibadətə məbud kimi qəbul edirsənsə, bundan sonra sənin atacağın adım nədir? Sən qul olmağı qəbul eləməlisən. Əgər sən qulsansa, deməli sən yaradanıva, Rəbbivə, xaliqivə, hak məbud saydığıva ibadət eləməlisən. Yəni onun əmrlərindən kənara çıxmalı deyilsən. Onun əmrlərini edib qadağanlarına çəkinməlisən. Və ana abduka, mən sənin qulunam. Və ana ala ahdika, mən sənin əhdindəyəm. Yəni bizdən nə əhd götürülübsə ibadət haqqında, Allah'a şərik qoşma barəsində, mən sənin əhdin üzərindəyəm. Və ala va'dika məsata, əhdin və va'din. Yəni mən mənə verilən əhd və mənə verilən vəd üzərindəyəm. Yəni gücüm çatan qədər. Yəni insan bu da onu göstərir ki, insan Allah subhanahu taalanın əmrlərinə gücü çatan qədər yerinə yetirməlidir. Əmrlər gücü çatan qədər yerinə yetirilir, amma qadağanlar bunlar fərqli olaraqsa insan mütləqən qadağan tərk eləməlidir. Sonra buyurur ki, duada zikr olunur ki, "Əudü bikə min şarr mə sənat." Mən öz elədiklərimdən sənə sığınıram. Yəni insan gün ərzində elədiyi şərlərdən Allah Subhanahu taala sığınır. Və sonra buyurur ki: "Abu leke bi ni'metika aley." Və sənin mənə verdiyin nemətləri sənə yönəldirəm. Yəni insan etiqad eləməlidir. Dili ilə tələffüzündə, əməlində və qəlbində insan başa düşməlidir, etiqad eləməlidir ki, ona verilən hər bir nemət Allah Subhanahu taaladır. Və mə bikum min ni'mətin fəmin Allah. Sizə verilən hər bir nemət Allah Subhanahu taaladandır. İbn Qayyim rəhməhullah buyurur ki, əgər bir qul əgər ona verilən nemətləri etiqad edərsə ki, bu mənim şəxsi bacarığıma görədir. Mən başqasından daha bacarıqlıyam, daha fərasətliyəm, mən yolum bilirəm, izim bilirəm, mən. Yəni bu verilən nemətləri Allah subhanahu taala deyil, özünün şəxsi bacarığına yönəldirsə, yəni İbn Qayyim rəhmətullah deyir ki, o Allah subhanahu ona verdiyi nemətə küfr etmiş sayılır. Bəli, bizim bacarıqlarımız səbəbdir. Sübhdən sonra dururuq, bazara gedirik, bazarı tanıyırıq, bilir nə var, bu səbəbdir. Amma ümumilikdə isə, yəni bizdən də bacarıqlı insanlar var, bizdən də kəlləli insanlar, insan var ki, başı doludur, onun başı ilə idarə edirlər, amma o alır 500 manat, amma müdürə qazanır milyonlar. Əgər bunun öz şəxsi başı ilə olsaydı, bazarın olsaydı, elə pulu özünə qazandırardı. Yəni onun ilə deyil, və yaxud da insan var çox işləyir, az qazanır, insan var az işləyir, çox qazanır. Yəni o Allah subhanahu taalanın Adəm övladı dünyaya gəlməmişdən öncə ona yazdığı ruzunun təqdiridir. Amma yenə də bacarıq bəli səbəbdir. Amma ümumilikdə isə bəli hər bir nemət Allah subhanahu taaladandır. Və Seyyidül Sıfarda qeyd olunur ki, "Əuzü bikə min şərr mə sənət, əbu ləkə bi ni'mət qaleyk." Mən sənin verdiyi nemətlərlə sənə yönəlirəm və əbu ləkə bidəmdir. Eyni zamanda da günahlarımı da etiraf edirəm. Və bu da ən böyük, yəni bir səbəbdir ki, insan bağışlansın. İnsan var, günahlarını etiraf edə bilmir. Hətta Rəbbi ilə təkbətək qalanda belə, gecə zülmətdə durub namaz qılanda belə insan öz günahlarını etiraf edə bilmir. Elə bilir ki, bunun günahı yoxdur. Amma insan təklikdə Rəbbi ilə qalanda, gecə namazında tək qalanda insan Allahın nemətlərini Allaha yönəltməsi və öz günahlarını etiraf etməsi böyük bir Allahın lütfidir ki, həmçində bağışlamaq üçün də bir səbəbdir. Əbu ləkə bidən bi fəqfirli. Təsəvvür elə, insan gör nə qədər üstünlük əldə edir bu duada. Yəni Allahın Rəbb olaraq qəbul edir. Allahın haqq ilah olduğunu etiqad edir. Sonra Allaha sən mənim xaliqimsən və bundan sonra mən sənin qulunam.
və mən sənin əmrinə və əhdinə vədinə gücüm çatan qədər üzərindəyəm. Sonra isə insan öz şər əməllərindən Allaha sığınır və ona verilən nimətləri Allaha yönəldir. Və sonra insan öz günahlarını Rəbbinin qarşısında etiraf edir, sonra isə deyir ki, faxfirli, məni bağışla. Yəni, sanki düzdür, qiyas düz deyil, amma elə təsəvvür elə girən ki, evində bahalı bir aboy vurmuşsan və yaxud da ki, bahalı bir maşın almışsan və uşağın tutub aboyu cırıb və yaxud da ki, həyətdə top-top oynayıb maşının güzgüsünü sındırıb, bahalı maşındır, çölə tula güzgüsü filan qədərdir. Suğurta deyilsə eləyəmi üçün top qırıb onu. Amma uşaq zəkalı uşaqdır, bacaqlı uşaqdır. Və ata evə gələndə ataya hər şeydən öncə başlayır atasını tərifləməyə. Sən bizim belə atamızsan, bizə belə baxırsan, belə eləyirsən, belə eləyirsən, səndən bir dənədir, qonşuların atalarından yaxşısan, sən bizə bunu, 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 bunu. Axırda deyir ki, öpür, qucaqlıdır, atacan, bağışda, bilməmişəm, maşın gücünü sınırmışam. O ata uşağa nə eləyər sizə? Yox. Çünki da nə lazımdır hamısını deyibdir atasına. Yəni, bax, bu seyidin istiğfarda da sanki bütün bunlar cəm olunub. Yəni, elə bir təsəvvür edən ki, insan, bax, tədbir var deyirsə, Allahım, ixfirli, bax, məni əff elə, məni bağışı. Bir də var deyirsən ki, Allahumma, əntə Rabbi, sən mənim Rəbbimsən, sən mənim xaliqimsən, sən haqq ilahsan, mən sənin qulunam, mən sənin əmrlərə və ədvə bacıran qədər üzərindəyəm. Sonra deyirsən, Allahumma, mənim günahlarımla sən etiraf edirəm, mənə verilən nimətlər səndəndir. Təsəvvürlə, sonra isə duyursan, Allahım, məni bağışla, dalınca deyirsən ki, faqfirli, məni əf elə bağışla, fə innəhu lə yaxırı dunu billənd. Hər dənə günahları səndən başqa heç kim bağışlamır. İllə ənd. Baxın, tı nə ilə tamamlar, faqfirli, fə innəhu lə yaxırı dunu billənd. Bu ilə də dua burada bitir, sonra Allah Rəsulü ki, və mən qaləhə min nəhərin. Deyir Allah Subhanahu Allah Rasulü bilir ki və kim bunu səhər deyərsə ona yəqin olaraq bu duanı edib deyərsə və həmən gün ölərsə o cənnət əhli olar. Və kim bunu axşam deyər bu dediyi dua yəqin olarsa və sübh açılmamışdan qabaq ölərsə o insanın yeri deyir cənnət əhli olar. Yəni bu nə deməkdir qardaşlar? Yəni bu seydil istiğfar edilən tövbə qəbul olan tövbələrdəndir. Seydül istiğfar, yəni bu ləfslər, bu qəbul olan yəni tövbələrdəndir ki, hansı ki Allah Rəsulü buyurur, kim bunu axşam sübh açılana qədər eləyərsə və dediyində əmin olarsa, ölsə cənnət əhli olar və kim bunu səhər deyərsə və axşam olmamışan ölərsə və əmin olub dua edərsə, onun yeri cənnət əhli olar. Başqa bir hədisdə İmam Buxarı Müslüm hədisin səhnə ittifak ediblər və hədis qudsu hədis sayılır. Abu Hüreyrə radiyallahu anh rəvayət edir ki, Peyğəmbər səhsən belə demişdir. Daha doğrusu Allah Rasulu deyir ki, Allah subhanət hala belə dedi, yəni qudsu hədisdir. Deyir, qulum günah elədi və dedi ki, Allahıma mənim günahımı əff elə bağışla. Və Allah tabarika dedi ki, qulum günah elədi və o günahını əf eləyən Rəbbi olduğunu qəbul elədi. Və Allah subhanətəl da ona dedi ki, mən səni bağışladım. Sonra qul yenidən həmən günaha dönür. Yəni qul yenidən həmən günaha dönür və günah edir. Və günah edəndən sonra bilir ki, onu əf eləyən Rəbbi var, bağışlanı var. Və Allah subhanətələ tövbə eləyir, Allahdan bağışlama diləyir. Və sonra qul üçüncə həmən günaha dönür. Və qul günah edir və bilir ki, onun bağışlayan Rəbbi var və Rəbbinə tövbə edir, bağışlama diləyir. Allah subhanətə üçüncü dəfədən sonra deyir ki, quluma deyin, nə günah edir etsin. Niyə? Çünki Allah subhanətələ bilir ki, o qul hər dəfə günah elədiyisə nə edəcək? Tövbə edəcək. Baxın, İslamla Yahudiliyin, Xristiyanlığın fərqi burasındadır. Biz bilirik ki, Allah subhanətə Allah günahları əhv eləyir, günahları bağışlayır və biz Allahla öz aramıza vasitəçi tutmuruq.
Biz tövbə eləmək üçün, Allahdan bağışlanma diləmək üçün hansısa xocanın, müridin, mollanın, nə kiminsə yana gedib Allah 10 manatı mənə Allahdan bağışlanma diləmə demirik. Bizə etiqad eləyir ki, bizim yaradan Rəbbimiz var. O Rəbb ki, dualarımızı eşidir, dualarımıza cavab verir. Və tövbə eləyirik, səmmi tövbə edirik. Amma bir müddətdən sonra şeytan yenidən Allahdır. Və biz o günaha qayıdırıq və da başqa bir günah edirik. Amma yenə də biz ümidimizi üzmürük. Bilirik ki, bizim yaradan xaliqimiz var, əfv eləyən Rəbbimiz var. Və biz Rəbbimizə dönürük. Allahın bizim bağışlamağına əminik, arxayınıq, tövbəmizi edirik. Və bir müddətdən sonra şeytan yenidən bizi Allahdır. Və biz hər dəfə günah elədikcə də Rəbbimizə döndükcə və sonunda artıq şeytan yenəyəcək. Şeytan üz döndərib gedəcək. O imanı zəif olan insanlar, etiqadı zəif olan, dini zəif olan insanlar ibadət əhli olmağına baxmayaraq bir müddətdən sonra görürsən yoxda çıxırlar, dindən uzaqlaşırlar. Niyə? Elədikləri günahın səbəbi ilə. Çünki etiqadı olmayıb, Rəbbini tanımayıb, tovhidi bilməyib. Sadəcə namaz qılıb və müəyyən günah işlədi, düşünüb ki, əşəli belə günah qılıb namaz qılmanı dəsə qılmamaq daha yaxşıdır və elə də uzaqlaşıb. Necə cahil insanların dinə gəlməməyin səbəbin çoxu da budur ki, onlar günahlarını Allahın mərhəməti ilə tərəzzü ölçürlər və öz günahlarını ağır görürlər. Deyirək ki, olsa mənə Allah bağışlayın, bu elə 5 gün dünyada necə olaram, olaram. Bax, budur səbəb budur, amma iman əhli, tovhid əhli bəlkə də çox qardaşlar var ki, cahillərdən daha çox günah edirlər. Amma əlhəmdülillə dində imandayıq. Niyə? Çünki biz bilirik ki, bizim yaradan Rəbbimiz var. Biz bilirik ki, Allah subhanətə Allah gündüzlər günah edən üçün gecələr əlini açır. Gecələr günah edən üçün gündüzlər əlini açır ki, qul Rəbbinə dönsün, tövbə eləsin. Çünki biz etiqad edirik ki, biz o günahı günahkar bəndələrdən olmasaydıq, bir qövm, toplum günah eləməsə, Allah subhanət o qövmü silər, yox eləyər, başqa bir qövmü gətirər ki, onlar günah edərlərə tövbə edirlər, Allah subhanət əfv eləyər, yəni bağışlayar. Başqa bir hədisdə Əbu Hüreyrə radiyallahu anh buyurur ki, kim günəş batdığı yerdən çıxmamışa qədər tövbə edərsə, Allah subhanət Allah onun tövbəsini qəbul edər. Və bu da tövbənin şərtlərindən biridir. Başqa bir hədisdə Ənəs bin Malik radiyallahu anh buyurur ki, əgər Adəm övladının bir vadi qızılı olsaydı, o ikinci vadi qızılı istəyərdi. Və onun isə ağzını yalnız torpaq doldurar və tövbə edənlərin tövbəsini Allah subhanət əfv edər, bağışlayar. Başqa bir hədisdə Ənəs bin Malik radiyallahu anh rəvayət edir ki, Allah Rasulu sallallahu aleyhi ve sellem belə söyləmişdir ki, Allah subhanət Allah bir qulun tövbəsinə o qədər sevinir ki, hansı ki, bir misalda bir insan öz dəvəsi ilə açıqlıqda, səhralda yol gedir və onun dəvəsi açılır, çıxır, itir, gedir. Hansı ki, dəvəsinin üstündə də onun yeməyi və içməyi var. Artıq həmən insan dəvəsini gəzir və ümidini itirir ki, dəvə qayıdacaq və sonra gəlir bir ağacın altında uzanır və dincəlir və gözünü açanda artıq dəvəsini artıq öz başının üstündə görür. Və həmən insan sevindiyindən, yəni ümidini itirdiyi halda gözünü açır. Yəni sanki ikinci həyatını yaşayır o an və dəvəsinin üstündə əşyaları ilə yeməni içməyi görəndə və insan sevindiyindən deyir, əntə əbdi. Allah subhanətə dedi ki, sən mənim qulumsan və mən sənin Rəbbinəm. Xatə edir. Və Allah subhanətə həmən qulun o sevindiyindən elədiyi xatadan öz qulunun elədiyi tövbəyə daha sevinəcəkdir, daha sevinir. Yəni, insan sevindiyindən Allaha deyir, sən mənim qulumsan, mən sən Rəbbinəm. Yəni, sevindən elədiyi xata, hansı ki, Allah subhanətə Allah həmən o qulun o sevincindən daha çox sevinir ki, qul öz Rəbbinə tövbə eləsin, Rəbbinə dönsün. Başqa bir hədisdə Ənəs bin Malik radiyallahu anh rəvayət edir ki, Allah Rasulü sallallahu aleyhi ve sellem elə demişdir ki, Kullu ibn Adəm xatta və xeyru xattayın ət-təvvabin. Hər bir Adəm övladı xata edəndir. Yəni xatakardır. Yəni əl-xatta bir yox, çoxlu xata edənlər deməkdir. Yəni Adəm övladı çoxlu-çoxlu xata edənlər. Yəni bir insana bir xata yox. Yəni çoxlu-çoxlu xata edənlərdir. Ən çox, ən xeyli xata edənlər isə yəni tövbə edənlərdir. Yəni, insan elədiyi xatanı bilib, Allah subhanahu tövbə edirsə, o xatə edənlər ən xeyirlərdən
sayılır. Başka bir hədisdə İbn Ömər radiyallahu anh rivayet edir ki, İnna Allah yaqbalu tövbatal abdi ma lam yughayyir. Allah subhanahu taala qulun tövbəsini qəbul edir nə qədər ki qul boğulmayana qədər, yəni ruh bulğumuna çatmayana qədər. Yəni və bu da təbii ki hədislər tövbə barəsində daha çoxdur. İndi isə bir neçə sələflərin sözlərini zikr eləyək. Ömər İbn Xattab radiyallahu anh buyurur ki, "Ət-tövbatun nasuh en yatuba ar-raculu min al-amal as-sayyi thumma la yauda ilayhi abadan." Deyir, nasuh tövbə nədir? Bir kişi tövbə edir, pis əməldən tövbə edir və o heç vaxt o pis əməldən qayıtmır. Yəni bu tövbənin şərtlərindəndir ki, insan tövbə etdiyi zaman o günaha qayıtmamağında əzmkar olmalıdır. Ənəs radiyalan buyurur ki, "Ət-tövbatun nasuh en yakuna li sahibihə dum'un məsfu və qalbun minəl məəsi cümud." Deyir, nasuh tövbə nədir? İnsanın elədiyi günahlara görə göz yaşını axıtsın və onun qəlbi həmən günahlardan artıq uzaqlaşsın. Yəni, bu da onu göstərir ki, qardaşlar, insan tövbə edəndə göz yaşı tökməsi, ağlaması onun peşmançılığının əlamətidir. Hansı ki, səhətsədə gəlir ki, ənnə də muvatı o və peşmançılıq özü tövbədir. Həsən Basr Rəhmala buyurur ki, tövbə nədir? Nasuh tövbə nədir? Qəlbin peşmançılığı, dilin istiğfar etməsi və niyyətində əzmkar olmaq ki, mən bir də o günahlara qayıtmayacağım. Yəni, əgər insan qəlbində peşmançılıq keçirir və dilində istiğfar edirsə, amma niyyətində qayıdacağım niyyəti ilə tövbəsini edirsə, o hələ də nasuh tövbələrdən deyil, yəni məqbul tövbələrdən deyil. Yəni, insan qəlbində əzmkar olmalıdır ki, mən o günahlara bir daha qayıtmayacağım. Səid ibn Cübeyr rəhməhullah deyir ki, "Ət-tövbatun nasuh hiyə tövbatun məqbulə lə yəqbalu mə ləm yəkun fiyə thələtədə şurut qofun əllə tuqbəl və rəcan ən tuqbəl və idmanud ət-taat." Deyir, Səid ibn Cübeyr rəhməhullah deyir ki, nasuh tövbə nədir? Nasuh tövbə qəbul olan tövbədir. Və qəbul olan tövbə 3 şərtlə qəbul olur. Birinci, insan qorxsun ki, onun tövbəsi qəbul olmayacaq. İkinci, insan ümid eləsin ki, tövbəsi qəbul olacaq. Və üçüncü də, insan qəlbində itaətdir. Yəni, tövbə edib, salih əməllərinə qayıdacaq niyyət eləməlidir. Və bu 3 şərti, Səid ibn Cübeyr rəhməhullah deyir ki, 3 şərt tamamlananda onun tövbəsi qəbul tövbələrdən olur. Əbu Bəkr Əd-Daqqaq buyurur ki, nasuh tövbə nədir? Nasuh tövbə hiyə raddul məzalim və istihləlil xusum və idmanu taat. Nasuh tövbə nədir? İnsan zülmü qaytarsın və müxasimi ilə halallaşsın və qəlbində, niyyətində Allaha itaat etməyə niyyət eləsin. Yəni, bu onu göstərir ki, qardaşlar, insan tövbə etdiyi zaman, yəni kiməsə zülm elibsə, ya onu qaytarmalıdır, ya da ondan halallıq almalıdır. Yəni, əgər bu yoxdursa, onun yəni, üzərində haqq sahibi varsa, haqq varsa, o tövbə qəbul olan tövbələrdən sayılmır. Cüneyd Rəhməhullah buyurur ki, "Tövbatun nasuh, tövbatun nasuh nədir? Hiyə əniyən səndəm, insan elədiyi günahını unutsun. Fələ yadquruhu əbədən, ləənnə mən sahət tövbatun sara muhibbən lillə və mən əhəbballahu nəsiyə mədun Allah." Deyir ki, Cüneyd Rəhməhullah deyir ki, nasuh tövbə odur ki, insan elədiyi günahı unutsun. Yəni, hər birimiz hansısa bir günah hata edəndə, insan əgər o günahdan tövbə edibsə, o günah insan heç vaxt xatırlamalı deyil. Görürsən ki, məsəl üçün cahillər hansısa bir haram günah iş eləyirlər, düz onlar cahillər, tövbə etmirlər və s. Amma o günahların hər dəfə danışdıqca ondan zövq alırlar. Amma iman əhli, qiblə əhli, tohvid əhli əgər hansısa bir günahından tövbə edibsə, bu o deməkdir ki, artıq Allah subhanətə Allah onun eyiblərini, günahını sitr eləyib. Yəni, tövbə qəbul olunmuşsa artıq sitr olunub. Amma insan o günahlarını gəlib insanlara danışdıqca, o artıq həmən günahından peşman olmadığı və həqiqi tövbə etmədiyini göstərir. Çünki insan əgər elədiyi günahını zövqlə, ləzzət alala danışırsa, bu deməkdir ki, o hələ də o günahından peşman deyil. Çünki Cüneyd Rəhməhullah deyir ki,
Deyil, çünki niyə deyil insan günahının xatır danışmalı deyil? Çünki kimin deyil tövbəsi qəbul olan tövbələrdənsə, o artıq Allahın sevimlisidir. Və Allahı sevən isə Allahdan başqa bir şey unudar. Çünki sən necə Allaha qarşı sevməvi iddia edə, eyni zamanda da Allaha qarşı asilivi də zikr eləyirsən, öncə sevə-sevə zikr eləyirsən. Yəni bu ikisi bir arada cəmb olmur. Ona görə Cüneyd Rəhməhullah qeyd edir ki, insan elədiyi günahı heç vaxtı xatırlamalı deyil. Həmçinin qardaşlar, tövbənin şərtlərinə gəlincə isə alimlər 3, 4, 5 şərt qoyan var və biz inşallah 5 şərti zikr edəcəyik. Birinci, insanın tövbəsinin məqbul olması üçün şərt günahlardan uzaqlaşmaqdır. Yəni, insan günah edə-edə tövbə etməsə o tövbə sayılmır. İnsan tövbənin ilk şərti odur ki, həmən günahdan uzaqlaşmalıdır. Yəni, günahını tərk eləməkdir. Amma insan günah edə-edə tövbəsi, yəni səhih sayılmır. İkinci şərt, insan elədiyi günaha peşman olmalıdır. Əgər insan elədiyi əməldən peşman deyilsə, o insanın tövbəsi məqbul olan tövbə deyil. Necə hədisədə zikr olunduğu kimi, ənnə də muhuva tövbə, peşmançılıq özü tövbədir. Çünki əgər bir insan elədiyi əmələ görə ağlamırsa, sızlamırsa, peşmançılıq hissi keçirmirsə və qəlbində o günaha qarşı nifrəti yoxdursa, onda peşmançılıq yoxdur və peşmançılıq olmadığı üçün də onun da tövbəsi səhih, yəni düzgün tövbələrdən sayılmır. Çünki peşmançılıq özü elə tövbədir. Üçüncü şərti, insan əzmkar olmalı ki, bir daha həmən günaha qayıtmasın. Alimlər zikr edir ki, bu şərt o deməkdir ki, əgər insan, tutam ki, misal üçün deyək ki, hansı bir haram əməldən tövbə eləyib. Misal üçün deyək ki, siqaretdən tövbə eləyib, içkidən tövbə eləyib, zinadan, qumardan tövbə eləyib. Və onun şərtlərindəndir ki, insan, tövbənin şərtlərindəndir ki, insan qayıtmama əzmkar olmalıdır. Və qayıtmaması üçün insan həmən ətrafını dəyişməlidir, onun yolun istiqamətini dəyişməlidir. Əgər tutam ki, insan bilirsə ki, mən filan uşaqların yanına gedəndə yenidən siqaret çəkəcəm, o onların yanına getməlidir. Əgər bilirsə ki, mən filan kəsərin yanına getsəm, filan yoldan keçsəm, filan evin yanına keçsəm, mən zinə edəcəm, o evin yanına getməlidir. Yəni, o günaha, haramı aparan yollardan uzaqlaşması, bax, o əzmkarlığın əlaməti odur. Amma insan tövbə edir. Necə görürsən ki, insan narkotikdən tövbə edir, bir aydan sonra iki gün yenə davam edir. Niyə? Çünki narkomandan oturub durur. Eləcə digər günahlar da bu cürdür. Yəni, o əzmkar tövbə demək deyil. Çünki əzmkar tövbə o günaha aparan yolları kəsmək deməkdir. O günahları aparan qapıları bağlamaq deməkdir. Dördüncü şərt, insan haqq sahibindən halallaşmalıdır. Və ya da ki, ona zülm elədin, ona qaytarmalıdır. Yəni, əgər bir insan bir kəsə zülm eləyibsə, sonra Allahıma tövbə elə, mənə bağışla, xeyr, bu tövbə qəbul olan tövbələrdən deyil. Yəni, onun haqqı varsa, haqqını qaytarmalısan və ya da ki, halallaşmalısan. Yəni, sən kiminsə mülkünə, malına qəsb eləyib, mən tövbə eləmişəm, daha heç sən mənə heç sən verəsi döyləmsən, belə bir şey dində yoxdur. Dördüncü şərt odur ki, insan haqq sahibinə halallaşmalıdır. Çünki əks halda onun tövbəsi, yəni bəndə ilə bağlı, haqq qulla bağlı olduğu üçün bax, o hökmən halallaşmalıdır. Əgər o özü ilə Rəbbi arasındadırsa, o zaman bu dördüncü şərtə ehtiyac olmur. Amma insanın tövbəsi Allahın hansısa bir bəndəsi arasındadırsa, hökmən halallaşmalıdır. Çünki qiyamət günü bəndə zülm elədi insana halallaşmayana qədər Allah subhanahu ona əff eləməz, onu bağışlamaz. Çünki qul haqqı bağışlanan haqqlardan deyil. Beşinci isə insan tövbənin məqbul olan vaxtlarında eləməlidir. Yəni məqbul olan vaxtlar nədir? İnsanın ölənə qədər, yəni ruh hulqumdan çatana qədər, bir də günəş batdığı yerdən çıxana qədər. Bax, bu iki vaxt istisna, insan istənilən vaxtı tövbə edib Allahdan bağışlanma diləməlidir. Və sonunda qardaşlar, İmam Malik Rahmanlarının sözü ilə də xitam vermək istəyirəm. İmam Malik Rahmanlar bilirsiniz ki, dörd məhzəb alimlərindən, həmçinin mədənin böyük alimlərindəndir. İmam Malik Rahmanlar deyir ki, mən elə bir adamlar gördüm ki, onların eyibləri yox idi. Lakin onlar
insanların eyiblərindən danışdılar və özləri də eyibli hallara düşdülər. Və elə bir insanlar gördüm ki, onların eyibləri var idi. Lakin insanların eyiblərinə susdular, beləliklə də öz eyibləri də unuduldu. Və bu da qardaşlar onu göstərir ki, hər bir insan hər bir vaxtı ilk öncə öz eyibi ilə, öz xatası ilə məşğul olmalıdır. Çünki belə olan halda cəmiyyət də islah olur və qardaşlar da islah olur. Allah sonra bizə işi faydalardan eləsin. Və salləm alə Muhammedin və alə əliyyə və səhbə.